Hardasan at bu? Hə? Gəlirə. Az sən saatdan xəbərin var ki, saat üçdü? Ərini arvad vaxt öyə gələr? Qurban, yaxşı da, başlama yenə. Yətər yanı bax, gəlirə. Mən səhər ərinəm, ha. Özüm bilərəm, nə vaxt başlayaram, nə vaxt qutararam. Bizim Mayanın sancısı tutdu. Onu doğum evinə apardıq. Ver, gördün Mayu? Az özü üçüncü deyə Mayada. 9 ay tamamında çatdırdı özünü ora. Amma sən hələ bir dəfə çift eləməmsən. Neyinləm az mən səhə? Neyinləm səhə mən? Hə? Səhər nə vaxt gelirsən xəbərim yox. Axşam da gelirsən leş. Neyinləm az leşi? Neyinləm? Bilib çıxmasın. Öyrənəndən heç mən səhə doyunca maç eləməmişəm. Qulma bəsdir də. Yenə başlar da arvat kimi dırhadır. Nə edirsən dırhadır arvat kimi? Nə edirsən az? Günah səndə dövrə gəlir. Günah məndədir ki, mən elə səhə kişiliyimi subut eləməmişəm. Biraz bəri dur, bəri dur. Salam, cənab polkovnik. Məmmədova. Bu Peter biz fikirləşdiyimizdən də illə gəlmiş. Yaxşı, bəs sən başqa bir yerində xəsarət almamsan? Xeyr, cənab polkovnik. Bir dənə budur. Peter'ın hakerləri bizim məlumat bazamıza daxil olub, bütün əməkdaşlarımızın siyasını əldə edirlər. Bizə 4 gün vaxt verib. 20 milyon vaxtında çatdırmasan, bombanı aktivləşdirəcək. Bombanın yerini öyrənmək üçün bizim idarənin üzvü olmayan yeni əməkdaşlar tapmalısın. Amma ehtiyatlı olun. Pentya adamlarını aradan götürdüyünüzə görə o hər an sizdən qisas ola bilər. Kül sən boş var qal. Kül. Görəsən, mən kül bunu dalıca bunu güdüm. Yakalsın səhər söhbəti eləyərik. Nə bilim valla. Brilliant at Pinsy. Məndən başqa kişi var. Gənirə məyə anladım, öyə aşnasını gətirib. İndi mən nə qayrım görəsən, yıxılım, yatım, nə gedim söhbət var. Tərsikdən yuxuruma gəldi. Birini də nəyə vurandım, hə? Yox, belə vuracaq. Bu dəqiq ikisini də sıfatla tüpürəcəm. Gedəcəm dədə bu xaramasına. Gəli, tutdum sizi. Gəni gəni rəhmət edəsin. Sən məmin doğru, məni görüm nə baş verirsin.